Bəzi mənzil tikinti korporativlərinin eyni mənzili iki və daha artıq şəxslərə satması halları ilə bağlı məlumatlara sosial şəbəkələrdə, saytlarda az rast gəlməmişik. Təəssüf ki, belə hallarda zərər çəkən şəxs öz hüququnu bərpa etmək üçün sonda mütləq hüquq mühafizə orqanlarına müraciət etməli olur və məlum olur ki, vətəndaş dələduzluq əməlinin qurbanına çevrilib. MTK-ların bu cür dələduzluq əməllərini rahat şəkildə həyata keçirməsində saxta müqavilə sənədlərinin və tikinti şirkətlərinin verdiyi olmazın vədlərin təsiri çox böyüdür. Nəticədə həm evindən, həm də pulundan olan vətəndaş məhkəməyə üz tutmaq məcburiyyətində qalır. Bu problemlə üzləşmiş şəxslərdən biri də tənqidçi publisist Nərgiz Cabbarlıdır. Nərgiz xanım deyir ki, yeni yasamalda MTK-lardan birindən ev almaq üçün tam ödəniş etdikdən sonra məlum olub ki, sən demə həmin mənzil başqa şəxslərə də satılıb. Məsələnin maraqlı tərəfi budur ki, MTK həmin başı bəlalı mənzilin müştərək sahiblərinin hər birinə sənəd təqdim edib. Atamın evini banka girov qoymaqla və bir başqa bir evi yenə girov qoymaqla bankdan pul götürüb banka borclu qalmaq istədim ki, yəni MTK belə razılaşmışdı MTK ilə. Bütün məbləğ ödəndikdən sonra 4 ilə yaxın mən banka pul ödədim və təbii ki, əmin müddətdə banka pul ödədiyimə görə evin təmir olunması ilə məşğul ola bilmədi. Bankın məbləğini bitirəndən sonra müraciət elədim ki, artıq mən qapı qoymaq istəyirəm, istəyirəm təmirə başlayayım yavaş-yavaş. Və binaya gəlib baxanda gördük ki, binada, yəni bizə verilən mənzildə artıq qapı var. Və orada artıq, belə deyək də, xırda işlər görülməyə başlayıb. Biraz araşdıranda məlum oldu ki, sənəmə mənzil bizdən əvvəl kiməsə satılıbdır. Və bir qədər də araşdıranda sonra məlum oldu ki, sənəmə bizdən sonra da 2 nəfərə satılıbdır. Yəni, bir mənzil konkret olaraq 4 nəfərə satılmışdır. Məsələyə hüquq mühafizə orqanları qarışdıqdan, 10 ilə yaxın davam edən get-gəldən sonra problemi həll olunan Nərgiz xanım, mənzil almaq istəyən şəxslərə onun vəziyyətinə düşməmələri üçün diqqətli olmağı tövsiyə edir. Bugün, yəni internet əsrində, yəni bu ən azı bir hansı bir sistemə girmək, o mənzilin hansı səviyyədədir bugün, satılıbmı, alınıbmı, şirkət haqqında məlumatlar filan, bunları yəni bilmək üçün hər hansı bir nəsə bir sistem olmalıdır. Bizdə təəssüf ki, bunun üzərində bildiyim qədər iş gedir, amma nəticə olaraq, yəni mən bildiyim qədər nəticə yoxdur. Qanunvericilikdə bu kimi dələduzluq halları törədən şəxslər Cinayət Məcəlləsinin 178-ci maddəsi ilə cəzalandırılır. Lakin işin bu həddə çatmaması, bu cür dələduzların toruna düşməməsi üçün mənzil almaq istəyən şəxslər nələri bilməlidir? Tikintisi planlaşdırılan, inşası davam edən binalardan mənzil sahibi olmaq istəyən vətəndaş nələrə diqqət etməlidir? Qanunu pozan bəzi MTK-ları dələduzluq əməllərinə sövq edən hansı səbəblərdir? Bugün sabahı saxlamadan, əmlak bazarında rast gəlinən bu kimi dələduzluq hallarından və bu problemin həlli yollarından danışacağıq.